Salam əziz məktəb dostları və mən izləyən valideynlər. Bugün yeni mövzuya başlamadan və qeyd etmək istəyirəm ki, nominasiyalı vəsaitlərim haqqında, eyni zamanda ödənişli WhatsApp qruplarım haqqında məlumat əldə etmək istəyirsinizsə, 051-728-9543 nömrəsinə yaza bilərsiniz. Ödənişli WhatsApp qruplarım 1-ci, 2-ci, 4-cü və məktəbə hazırlıq siniflərini əhatə edir. Nominasiyalı vəsaitlərim isə üzərində yazılıb silinə bilən, uzun müddət istifadə edilə bilən əlverişli vəsaitlərdir. Məktəbə hazırlıq siniflərində istifadə edib üstünlüklərini görəcəksiniz. İndi isə sizə məktəbə hazırlıq qrupu haqqında məlumat vermək istəyirəm. Məktəbə hazırlıq qrupunda, yəni WhatsApp qrupunda nələr paylaşılacaq? Hər gün, yəni həftənin 5 günü Azərbaycan dilindən iş vərəqləri, testlər, riyaziyyatdan tapşırıqlar hər gün, yəni həftənin 5 günü həm Azərbaycandan, həm də riyaziyyatdan, məntiqdən, İş vərəqləri paylaşılacaq. Hər gün mövzulara uyğun PowerPoint proqramında hazırlanmış slaydlar, dərslər, yəni hansı günün mövzusu hansıdırsa, həmin mövzuya aid hər gün PowerPoint proqramında hazır slaydlar paylaşılacaq. Sınaqlar, diplomlar, tərifnamələr, xüsusi günlər, bayramlar üçün açıqçalar, divar yazıları, bayram günləri üçün əyləncəli oyunlar paylaşılacaq. Tülkü nə edir? Tülkü əşyaları qruplaşdırır. Yəni, əşyaları ayırır. Kitabları bir tərəfə qoymağa çalışır, oyuncaqları bir tərəfə qoymağa çalışır. Uşaqlar, bizdə, yəni bizim ətrafımızda müxtəlif əşyalar qrupu var. Oyuncaqlar qrupu, kitablar qrupu. Biz əşyaları müxtəlif xüsusiyyətlərinə görə qruplaşdırırıq. Bəzən rəngi eyni olanları bir qruplaşdırırıq. Bəzən ölçüləri eyni olanları bir qruplaşdırırıq. Baxın, burada qruplaşan fiqurlar, dairələr bir qruplaşıb, yəni alt-alta yığılıb, kvadratlar isə bir tərəfdə alt-alta yığılıb. Tapşırıq birə baxaq uşaqlar, meyvələri meyvə səbəti ilə, tərəvəzləri isə tərəvəz qutusu ilə birləşdir. Uşaqlar, alma meyvədir. Baxın, bu da almadır. Meyvədir, armud meyvədir. Pomidor, badımcan, və kök. Bunlar tərəvəzlərdir. Tapşırıq 2-də isə fiqurların formasına görə uyğun qutu ilə birləşdiririk. Hər qutuda neçə fiqur olduğunda uşaqlar altındakı xanaya yazacaq. Deməli, düz bucaqlı. Deməli, düz bucaqlı oldu. 2 düz bucaqlı oldu. 1, 2, 3, 4. 4 dairə oldu. Bucaq oldu. 1, 2, 2 kvadrat oldu. Uşaqlar, bizə nə deyirdi? Formasına görə. Görürsünüz, formasına görə dairələrin hər birinin forması yumrudur, dairə formasındadır. Burada narıncı və sarı üç bucaqlar formalarına görə eynidirlər. Ona görə də onları üç bucaq olan qutuya birləşdirdik. Səhifə 86-ya baxaq. Topların rənglərinə görə uyğun qutularla birləşdir. Hər qutu ilə neçə top birləşdir? Altındakı xanada yaz. Uşaqlar, bu dəfə isə biz rənginə görə qruplaşdırırıq. Biraz əvvəl fiqurları formasına görə, yəni eyni görünüşünə görə qruplaşdırdıq. Burada isə rənginə görə. Baxaq, göy top. Yaşıl. Deməli, 2 yaşıl top var, 2 göy top var. Qırmızı toplara baxaq. 1, 2, 3. 3 qırmızı.
Bir, iki sarı top. Tapşırıq ikiyə baxaq. Maşın, heyvan və musiqi alətlərini ayrı qutularla birləşdir. Hər qutunun altında birləşdirdiyin oyuncaqların sayını yaz. Deməli, oyuncaqlar, maşınları əvvəlcə gəlin edək. Bir, iki, üç. Üç maşın oldu. Oyuncaqlara baxaq. Bir, fil, iki şir, üç. Dovşan. Dörd ayı. Deməli, dörd oyuncaq yığdıq qutuya. Musiqi alətləri. Bir, ikinci nağara, qarmon. Uşaqlar, buna sintezator da deyirlər. Tapşırıq 3-də uşaqlar. Dairələrin içinə 0, deməli, dairələrin içinə 0. Üç bucaqların içinə 3. Kvadratların içinə isə 2 rəqəmlərini yaz. Hər fiquru içindəki rəqəmə uyğun qutu ilə birləşdir. Hər qutunu neçə fiqurla birləşdirdin? Əvvəlcə gəlin fiqurların içinə yazaq. Dairənin içində 0, 3 bucağa 3 yazacağıq. Dairəyə 0, dairələrə 0, 3 bucaqların içinə 3 yazacağıq. 3, 3, 3, 3. Kvadratların içində isə 2 yazacağıq. 2, 2, 2. Daha sonra nə dedi bizə? Hər fiquru içindəki rəqəmə uyğun qutu ilə birləşdir. Hər qutunu neçə fiqurla birləşdirdin? Deməli, 0 yazılanları 0 yazılan qutuya birləşdiririk. 3 dənə 0 birləşdirdik. 3-ləri 3 yazılan qutuya birləşdiririk. 4 dənə 3 birləşdirdik. 2-ləri isə 2 yazılan qutuya birləşdirdik. Deməli, 4 dənə də 2-ni birləşdirdik. Tapşırıq 4-də istəyir ki, dairələrin içinə 1, gəlin, dairələrin içinə 1 yazıq elə. Kvadratların içinə 2, üç bucaqların içinə 3, burada kvadrat 1-i qalıb, dörd bucaqların içinə isə 4 yazın. Deməli, uşaqlar, 2 yazılanları 2 qutusu ilə birləşdirin. 1, 2, 3, 4, 5. Deməli, 2 yazılanları 5 ədəd idi. Yəni, 2 yazılan qutunu 5 dənə kvadratla birləşdirdik. 5 dənə 2 ilə birləşdirdik. Bir, iki, üç, dörd, beş. Bir yazılan qutunu 5 dənə birlə birləşdirdik. Bir, iki, dörd yazılan qutunu 2 dənə dörddə birləşdirdik. Bir, 2, 3 yazılan qutunu 2 dənə 3 ilə birləşdirdik.